Kənan İmirzalıoğlunun aparıcısı olduğu 2 milyonçu olmaq istəyir verilişinin son buraxılışında duyğulu anlar yaşanıb. RTV publikasiya istinadən xəbər verir ki, verilişin bu dəfəki qonağı ötən il fevralın 6-sında Hatayda baş verən zəlzələ zamanı sol ayağını dizdən yuxarı itirən 29 yaşlı Aylin Karakuş olub. Yaşadığı zəlzələnin dəhşətindən danışan iştirakçının "Mən heç ağlamaq istəmirəm, gülmək istəyirəm, yaşamaq istəyirəm" deməsi hamını göz yaşlarına boğub. "Çox dözülməz bir şeydir, səbəbsiz bir şey itirmək çox çətindir. Bir gündə olsun ayağıma görə üzülmədim, ayağım getdi, indi neyinəcəm" demədim. "Amma anam və qardaşımın ölümü məni bitirdi. Hərdən özümə sual verirəm ki, 30 yaşım necə keçəcək, qardaşımın cəmi 29 yaşı var idi" deyə iştirakçı bildirib. Bu sözləri eşidən İmirzalıoğlu özünü saxlaya bilməyərək yerindən qalxıb ağlaya-ağlaya Karakuşu qucaqlayıb.